Heç kim anadan qəhrəman doğulmur. Onu yaşadığı zaman ətrafında cərəyan edən hadisələr, malik olduğu xarakter, ən başlıcası xalqın ruhunun can ortağı olan ruhu yetişdirir. O qəhrəmanlardan biri də Hüseyn Rzayevdir. Bugün onun 25-ci ili tamam olur. Ağlı kəsəndən, dili söz tutandan evdə, məktəbdə, televiziya verilişlərində erməni vəhşilikləri barədə çox görüb eşitmişdi. Məktəbdə Xocalı faciəsindən inşa yazanda tərtəmiz ürəyinə göstərəcəyi qəhrəmanlığın ilk sətirləri yazılırdı. O, 1996-cı ildə Gədəbəy rayonunun Novosaratovka kəndində anadan olub. 2014-cü ildə hərbi xidmətə yollanıb. 21 sentyabr 2020-ci ildə könüllü olaraq yenidən hərbiyə yola düşüb. Başkənd Füzuli bölgələrində qəhrəmanlıqları ilə seçilib. 26 oktyabr 2020-ci ildə vətən müharibəsində şəhid olub. Hərbiyə getdi, hərbi xidmətini Füzuli rayonunda hərbi xidmətdə oldu. Oradan çıxdı, gəldi bura. Elə gələn kimi də burada maxir düzəldi. Hərbi qulluğa burada da getdi. Getdi burada da 3 il işlədi, 3 ildə çıxandan sonra bax bu səfərbərlik etdi, nəsə də bu könüllü olaraq özü də getdi. Getdi qoçuya etdi, getdi zada, bütün rayon. Buna çağırırlar ki, uzan yerə, bu uzanmayıb yerə, komandir vuran vaxtı. Bu komandirini xilas eləməyə giyib. Orada şey, bu da şəhid olmuşdu, onlar yandı. İndi olub, Allah şəhidlərimizə rəhmət eləsin, mən oğlumdan fəxr edirim. Biz ondan fəxr edirik. O Qarabağ uğrunda gedən döyüşlərdə şəhid olub. Amma yaş yaralı olardı. O həm mənim qardaşım idi, həm də qızlarım idi. Hərbi xidmətdən gələndən sonra aprel döyüşlərində dura bilmədi, dözə bilmədi. Getdi, könüllü yazıldı. Müddətdən artıq hərbiyə yazıldı, 3 il işlədi orada. Hərbidə 3 il işlədi. Mən bu Gədəbəy rayonunun Şınıqda, Şınıq kəndində, orada Sərhəd kəndli postlar var. Müharibə zad olduqca, atışma zad olduqca oralarda getdi, orada da döyüşdə iştirak eləyən. Qoçaq idi, ağıqlı idi, çox istəyirdi. Hərbi, mənim vətənini çox istəyirdi ki, məni qoydu, getdi vətənin ötürü. Müharibə başladı, oktyabrın 25-nə qədər. 3 gündən verilən belə gün, hər gün zəng eləyirdi, danışırdı. Sonra 25-i günü, oktyabrın 25-i günü, bazar günü idi. Bir gündə 4 dəfə zəng elədi. Tez-tez zəng elədi, danışdıq. Həmin gecə də elə atışma olub. Səhər-səhər onun yanında bir oğlan var, o da Gədəbəydəndir. Zəng elədi, zəng çatmalı, hər səhər gecdən atası zəng eləyirdi ki, elə belə görək zəng çatayım. Gördü zəng çatmalı, sonra yoldaşına zəng eləyəndə deyirdi, mən qospitaldayam, Hüseyni axtarım. Biz də axtardıq, nəmi kimi deyirdi, papalindədir, gəh ora göndərdilər, gəh bura göndərdilər, bir 25 gün zədə axtardıq, belə ondan sonra tapdıq. Allah əsgərlərimizi qorusun, Allah onlara dəyməsin. Heç bir ana bala deyin, sızıldamasın, heç bir ana. Hüseyn Rzayev 23 noyabr 2020-ci ildə doğulduğu kənddə dəfn edilib. Ondan danışanların söhbətinə sakitcə qulaq asmaq olmur. Bu söhbətlər insanın varlığında qeyri-adi hisslər, ürəyində kövrək duyğular oyadır. Ruhun şad olsun şəhidim, sən və sənin kimi qəhrəmanlarımız daim qəlbimizdə yaşayacaq.